3M57 dizel mühərrik bu gördüyünüz BMW E39 gövdə satılır, əziz izləyicilərimiz. İli 2000, 2000-ci il, bir daha qeyd edirəm. 3M57 dizel mühərrik, avtomat korobka, ön və arxa buferləri M. Avtomobilin kuzovunda qəti olaraq udar yoxdur. Alan yeni sahibi bir dənə ön və arxa buferləri kosmetik işlərini gördürəcək. Başqa heç problemi yoxdur. M paralel 18-lik disklər. Təkərlərin dördü də tam olaraq əla vəziyyətdədir. Arxa salon sizlərə təqdim edim, gördüyünüz kimi. Salonda heç bir cırıq, söküyü yoxdur. F10 damına kimi quraşdırılıb. Lük, kondisioner, peç, hər bir şey işləkdir. Ön salonda sizlərə təqdim edim. 4 qaldırıcı podiyomnikinə kimi işləkdir. Elektron oturacaqlar. X5 sükan, M pribor, DSP səs sistemi, qırılan oturacaqlar. Bir sözlə, avtomobil otur sür vəziyyətdədir. Bir dənə yalnız ön və arxa buferləri kosmetik xərcləri var. Başqa qlobal bir problemi yoxdur. Bütün rasxodları qarşılanıb. Avtomobilimizin qiyməti cəmi 9900 manata. Kimə maraqlıdırsa, səhifəmizə qeyd olunan nömrə ilə əlaqə saxlaya bilər. Avtomobilə kredit də mümkündür. Kimə maraqlıdırsa, bizlə əlaqə saxlayın.